Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Dövlət Məşğulluq Xidməti 2020-ci il üzrə əmək yarmarkalarının keçirilməsinə başlayıb. Bu il üçün ilk əmək yarmarkaları Şabran və İsmayıl rayonlarında təşkil olunub. Hər iki aktiv məşğulluq tədbirində işsiz və iş axtaran şəxslərə 62 müəssisədən 434 vakant iş yeri təqdim edilib. Cari ildə ölkəmizin 58 şəhər və rayonunda 100 əmək yarmarkasının keçirilməsi planlaşdırılır. Qurum rəsmisi Əsmər Nəcməddin qızı deyir ki, ötən il Dövlət Məşğulluq Xidmətinin keçirdiyi əmək yarmarkalarında 3500-ə yaxın şəxsin məşğulluğu təmin edilib. 300 nəfər peşə hazırlığına, 311 nəfər ödənişli ictimai işlərə cəlb edilib. Fevral ayında da əmək yarmarkaları təbii ki, davam etdiriləcək. Ölkənin 12 rayon və şəhərində yarmarkanın keçirilməsi nəzərdə tutulub və hər bir rayon üzrə əlbəttə ki, vətəndaşlar hansı tarixdə keçiriləcəyini, fevralın hansı günündə keçiriləcəyini məşğulluq mərkəzləri ilə əlaqə saxlayaraq öyrənə bilərlər və təbii ki, məşğulluq mərkəzləri tərəfindən də əhalinin sıx toplaşdığı yerlərdə yarmarkanın keçirilmə tarixi barədə vətəndaşlara elanlar veriləcək. Bilirsiniz ki, əmək yarmarkalarında iş axtaran və işsiz vətəndaşlara müəssisələrdə, dövlət və özəl müəssisələrdə olan boş iş yerləri ilə bağlı vakant iş yerləri təklif olunur. Onlara əmək bazarında mövcud olan iş yerləri ilə bağlı məlumat verilir və öz peşəsinə, ixtisasına uyğun iş tapa bilməyən vətəndaşlar isə öz istəkləri əsasında ya ictimai işlərə cəlb olunurlar və yaxud da ki, peşə hazırlığı kurslarına, özünü məşğulluq proqramına onların qeydiyyatı aparılır.